talebeliğini. Götür. Onu azat edin, öldün mü? 34.94. Daha iki nəfər fəal üzvlər həbs olundu. Bu da növbəti növbəti etirazçı. Salih Bey azadlık talep edildi. Selam evet Afisi Bey. Azadlık talep edildi. Daha bir nefes. Atacık bezvi hepsi olundu. Hal-hazırda Tofiq Yaqubluğunu görürüz. Hər vaxtınız xeyir olsun Tofiq mənim. Hoş gördük. Salih Bey azad edilməlidir, azad edilməlidir. İnsan ölür, onun heç bir suçu yoxdur. Onu tutmaq... Tofiq Bey hal-hazırda. Hal-hazırda daha bir neçə nəfər həbs olundu. Hatırladıram ki, Tofiq Yaqublu da aksiyada iştirak eləmək üçün gəlmişdi. O da həbs olunaraq götürüldü, ərazidən uzaqlaşdırıldı. Qeyd edim ki Salih Rüstəmli Qarabağ qazisidir və səhhəti də hal-hazırda heç də yaxşı deyil. Daha bir nəfər. Məhbus Salih Rüstəmlinin 40 gün azadlıqda məhbus kimi yatması həqiqətən bu millətə yaxşı
ismi de. Salih Rüstem'in azadı. Şabin nefes al. Abi, o çeyme. Yok Thank you.